Hoş gördük hər birinizi dəyərli izləyicilər. Savalan qəsəbəsindən salamlayıram hər birinizi. Savalan qəsəbəsinin giriş hissəsində magistral yola yaxın çox gözəl həyət evi ilə tanış edəcəm sizi. Zəhmət olmasa videonu bəyənib kanala abunə olmağı unutmayın. Dəstəyiniz üçün hər birinizə minnətdaram. Gördüyünüz bu həyət evidir. Ev kupçalıdır. Həm torpağın, həm evin kupçası var. Paket kupçadır. 5 sotda inşa olunub, 14 daş kürsülü kürsüdə tikilib. Əsl dosta qardaşa qismət olası evdir. Dəyərindən aşağı qiymətə satılır. Ev haqqında bütün məlumatları deyəcəm. Evin necə tikilməyi haqqında. Həyətində bar verən meyvə ağacları da var. Qaz, su, işıq daimidir. Onu da qeyd edim ki, dəyərli izləyicilər, ev əşyalı satılır. Gördüyünüz bu setqalı yer toyuq cüzə üçün nəzərdə tutulub. Burada da bir əlavə otaq da var. Həyətdə əlavə santral qovşağı da tikilib. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Real müştərilər üçün endirim olunacaq. Yerləşdiyi yer hündür yerdədir. Nəmişlik olmayan yerdədir. Kimə qismət olacaqsa Allah xeyrini versin. Həm alan üçün, həm satan üçün. Evin altında qaraj və əlavə yardımcı otaqlar da var. Üç yerdən kəməri var. Qaraj hissəsi balkonu monolitdir. Gördüyünüz kimi çox səliqəli tikilib. Evin altı bütün belə açıqdır. Hər bir otağına keçmək mümkündür. Vaxtınızı çox almayayım, daxil olaq evin içərisinə. Evin yan tərəfində təqdim edeyim sizə. Hər bir tərəfində keçmək mümkündür. Balkonu 3-ün 11-ədir. Evin eni və uzunluğu 11-in 15-ədir. Giriş hissəsi bu cürdür. Qonaq otağının ölçüsü 6,5-in 7,5-adır. Çox gözəl işıqlı həyət evidir. Aboyu vurulub, kombi stil sistemi quraşdırılıb.
4 otaqdır. Mətbəx mebeli də quraşdırılıb. Daxil oluruq mətbəxə. Təkrar qeyd edim ki, əşyaları ilə bir yerdə satılır. Evə xərclənən puldan qat-qat aşağı qiymətə satılır. Mətbəxin ölçüsü 5-in 4-dədir. Daxil oluruq yataq otağına. Yataq otağının ölçüləri demək olar ki, hamısı eynidir. Bu otaq 3-ün 4-ü olar. Bu otaq isə 4-ün 4.5-ı. Sandal boşağı böyükdür. Daxil oluruq növbəti yataq otağına. Bu yataq otağında ölçüsü 4-ün 4.5-adır. Əlavə sualınız olsa, zəhmət olmasa nömrə ilə əlaqə saxlayarsınız. Diqqətiniz üçün minnətdaram.